Mən bir hədis deyim sizə. Bu hədisi bəlkə də bir 20 il bundan qabaq. Mən yadımdadır ki, demişəm. Bu məsciddə də bir neçə dəfə bu hədisi demişəm. İnnəllaha xəbbə səlasətə əşya fi səlasətə əşya. İmam Baqir əleyhissalam buyurur. Səhv eləmirəmsə, İmam Sadiq əleyhissalam. İkisindən biri buyurur. Buyurur ki, Allah üç şeyi üç şeydə gizlədib. Xəbə ərizahu fi taati. Razılığını itayətdə gizlədib. Fələ tuxqirənnə minət ta'a şeyən fələallə rizahu fi. Buyurur ki, Allah razılığını itayətində gizlədib. Heç bir itayəti kiçik sayma, bəlkə Allahın razılığı ondadır. Bir dənə əməl taleyimizi dəyişə bilər. Demək ki, bu nə əməldir? Deyir, fürsət düşdü yaxşı iş görməyə, gör. Bəlkə bu bir dənə səni dəyişdi. Bilmək olmaz. Heç şeyə kiçik baxma. Xeyir iş qabağıva çıxdı, qənimət bil. Onu tez elə. Demək ki, daha mühüm işlər var. Xeyir işi qənimət bil, bəlkə bir dənədən razıdır. Bu xırda görünən işdən razıdır. Bəzən xırda gördüyümüz iş... Çox deyir, mən keçmişdə bunu da danışmışam. Çox İmam Rızanı ziyarət eləmişdim deyir. Çox. İndi yuxu da hüccət deyil. Amma yuxular var hikmətdir, hikmət. Hüccət olmasa da. Bunun bu yuxusu hikmətdir. Deyir, mən İmam Rızanı çox ziyarət eləmişdim. Yuxuda gördüm ki, biri qəbul olub. Mənə dedilər. Hansı qəbul olub? Bir dəfə boynumda qusul var idi. Cənabət qusulu. Gedirdim qusul almağa. Hərəmin yanından keçəndə dedim İmam Rızaya salam verim. Qusullu halda diyandım. Əssəlamu aleyküm Ali ibn Musa Rıza. Bu bir dənə dedim, getdim. Yuxuda dedilər ki, o ki, qusulu almışsan, ziyarət qusulu getmirsən hərəmdə, ziyarət namazı. Onlar heç, bu bir dənə qəbul oldu. Bilirsiniz, niyə? Çünki özü kiçik bildin. Qusullu adam hərəmə heç girmək də olmaz. Elə kənardan ədəb göstərdin, bu bir dənə qəbul oldu. Heç bir əməli kiçik sayma, bəlkə Allahın rızası ondadır. Xəbə əsəxətəxu fi məsiyyə. Allah qəzəbini də günahda gizlədib. Odur ki, heç bir günahı eləmə. Bəlkə qəzəb burada gəldi sənə. Fərqlidir, hərək üçün fərqlidir. Hərək üçün fərqlidir. Adam var, bir dənə yalan danışar, bədbəxt olar. Adam var, 10 dənə danışar, bədbəxt olmaz. Bağışlanar. O, asıl insanların daxili xüsusiyyətlərindən. Biri bir dənə qeybətə həlak olar, biri bir dənə yalana, biri bir dənə söhüşə. Günahların hamısı pisdir. Amma Allah bilir də hansı sənə olmaz, sənə olmaz. Niyə? Çünki sənin zəifliyin deyil bu. Sən özü boş buraxıb getmirsən o günaha tərəf. Odur ki, bütün günahları tərk elə, bunun üzərində deyəmirəm və axırıncı söz budur ki, fəxəbə əvliyəhu fi xəlqi fələ tuxqirənnə əxədən fələalləl vəliyyə zalik. Buyurur ki, Allah dostlarını cəmatın içində gizlədir. Bir dənə də adama təhqir gözü ilə baxma, heç kəsi təhqir eləmə, bəlkə Allahın dostu olar. Bəlkə Allahın dostu olar. Nə badə Allah göstərməsin bir insan övliyanı təhqir eləyə. Mən deyərəm ki, 99% aqibəti pisdir onun. 99%. Bir Allah dostuna ədəbsizlik eləmək, bir Allah dostuna hörmətsizlik eləmək, insanları tanımırıq, hörmətsizlik yol verilməzdir. Din istəyir bizi tamam hörmətsizlikdən çəkindirsin, deyir ki, Allahın dostu xalqın içində gizlənib. Evin yıxılar, ona bir dənə hörmətsizlik eləyəsən. Evin yıxılar. Vallah adamın evi yıxılar. Allah buyurur, mənim dostuma hörmətsizlik eləyən mənə müharibə eləyib. Qarşı tərəf, qarşısında yanan tərəf mən özüməm. Odur ki, hər adama ağız büzmə, hər adamı ələ salma, məsxər eləmə, bilmirsən Allah yanında məqamı nədir, bilmirsən. Doğrudan da dünyada da evin yıxılar, ahirətdə də həlak olarsan. Heç kəsə hörmətsizlik eləmə. Tənqidin var, sözün var, ədəb çərçivəsində insanlara de. Amma təhqir eləsən, məsxər eləsən, ələ salasan, heç kəsə bunu eləmə. Fövliyalar özü də bilirdilər bunu, özləri də bilir. Ona görə də həmişə onlara pisliyə eləyənləri dua eləyirdilər. Bilir ki, evi yıxılacaq, özü bilir. Bunu çox danışmışam sizə ki, oturub Şahabadı görür ki, bir dənə cənazə aparırlar. Cənazə aparırlar, deyir, bu məhəllədə kim dünyasını dəyişib, deyir, dünən ki, sən ümumi hamama getmişdin, bu da sənə söz attı, sənə ələ saldı, cəmatı da güldürdü, məsxər elədi səni. Evə gəldi, deyir, dedi ki, dilimdən ağrıdı. Təzə hadisədir, çoxdan baş verməyib bilmən, məsələn. Şahabadının oğlu sağdı ələ. İndi də mən bilən sağdı. Deyir, dilindən ağrı yarandı. Dedi, dilim ağrı, dili şişdi, deyir, apardılar, öldü. Deyir, oğlu danışır ki, ömrünün sonuna qədər atam, deyir ki, kaş onun cavabını verərdim, ürəyimə saldım bu təhqiri. Məsxərənin nəticəsi budur ki, Allah möhlət vermədi, axşamazan sağ qalsın. Məsxərənin nəticəsi budur.
Odur ki, malik əşləri o adam təhqir eləyəndə deyir ki, yolunu meçiddən saldı. Başqa yerə gedəcəymiş, meçiddən saldı. Bilir axı o nə pis iş görüb, ələ salıb. Meyvənin qurusu əlində atdı, nəsə sözü tanımadı. O da sonra bildi ki, malik əşləri qorxu halında gəlib harada dedilər məsciddə. Gözləyir qapıda, malik çıxdı qapı məsciddən, dedi ki, niyə burada dayanmısan? Əsə-əsə, rəngi ağarmış halda dedi, üzr istəyirəm, mən sizi tanımamışam, siz filan kəssiz, mən sizi təqdir elədim, bağışlayın. Orada dedi ki, mən Allah şahiddir, and olsun Allaha ki, yolum məsciddən keçmirdi, mənim işim var idi. Gördüm bu hərəkət elədim, məsciddən yolumu saldım, gəldim namaz qıldım sənə görə, Allahdan istədim, Allah səni bağışlasın bu hərəkətlərə görə. Elə bilirsiniz, bu sadə məsələdir, Allah dostlarını xalqın içində gizlədib, heç kəsi təhqir eləmə, məsxər eləmə, ədəb ərkanın ol insanlara qarşı. Mən eşitmişdim, bir alim vardı, biri dalıca çox danışırdı. Çox ədəbsiz deyilirdi ona qarşı. Bir dəfə gördülər, oturub gözündən yaş axır qəmli halda, dedilər, niyə dedi ki, o adamın aqibətindən necə aranam? Məni söyənin aqibətindən necə aranam? Məni təhqir eləyənin aqibətindən necə aranam? Yəni, bu qədər dinimiz ədəb ərkana, əxlaqa, mənəviyyata önəm verir və bu həyat tərzimizin, İslam həyat tərzinin tərkib hissəsindən biridir.